Azərbaycanda xalq artisti vəfat etdi. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Xalq artisti Ramiz Məmmədov vəfat edib. Bu barədə Oxu24.com Azərbaycan Dövlət Akademik Musiqili Teatrının mətbuat xidmətinin rəhbəri Fəridə Aslanova Rüstəmova məlumat verib. O, aktyorun bugün günorta saatlarında vəfat etdiyini bildirib. Qeyd edək ki, xalq artisti xərçəng xəstəliyindən əziyyət çəkirdi. Ramiz Məmmədov 1956-cı ildə anadan olub. 1975-ci ildə İncəsənət İnstitutunun tələbəsi olan Məmmədov musiqili komediya teatrına dəvət alıb. Qaynanada Əli Gürültülü Məhəbbətdə, Həsən Gözün Aydında Qəhrəman Boşanaq Evlənərikdə Ağacın O Olmasın və Olsunda Rızabəy Hambab. Bəbirlinin Kələklərində Bəbirli və başqa obrazların yaradıcısı kimi çıxış edən Məmmədov musiqili komediya janrının mahir ifaçısı olduğunu təsdiq edib. Televiziyanın səhər görüşlərində yumoristik novellalar, komediyalar aləminə səyahət verilişlərində Yaşıl Eynəkli Adam, Zümrüt Quşu, Qaynana Əməliyyatı, Get Gətir, Əzəlim Gözəlim, Mənim Daim tamaşalarında müxtəlif rollar oynayan aktyor daha çox populyarlıq kazanıb. 2001-ci ildə əməkdar artist, 2013-cü ildə xalq artisti fəxri adlarına layiq görülüb. Allah rəhmət eləsin.